2022-ci il BMW 330i. 2 motor, 41 min mil yürüyüşləndir maşın. 13.700 dollar start qiymətindən maşın bu gün aksiyona çıxacaq. Maşının zədəsi ön tərəfdədir. Buferdir, bir də farada belə yüngül cızıq var. Başqa maşının heç bir yerində zədəsi yoxdur. Sağ tərəfdə də təkəri boşaldığı üçün açıb aparıb düzəldirlər. Gətirib axşam bağlayacaqlar üstünə. Kimi heç bir zədəsi yoxdur maşın. Lük mövcuddur. Kör nöqtə, açarsız daxil olma. 4 qapıda da rul airbag atıb maşında. Kablosuz şarj olma, silenin isidilməsi, elektron pribor, CarPlay dəstəkləyən böyük monitorla. Gözəldir. Bir də dam airbag atıb maşında. Buradan da maşının VIN kodunu paylaşıram.